200 ildə ilk dəfədir ki, ermənlərin ələ keçirdiyi torpaqları ali başkomandan geri qaytarır. Bu sözləri Milli Məclisin bu gün keçirilən plenar iclasında çıxışı zamanı komitə sədri Zahid Oruç bildirib. Biz ümidvarıq ki, bu Azərbaycan xalqının e, bundan əvvəlki dövrdə itirdiyi bütün torpaqların bərpası demək olacaq. İkinci fikir diqqətimi çəkən məqamlardan biri oldu ki, bəli, Azərbaycan ordusu bütövdür, ölünməzdir. Bununla bərabər 90-cı illərdə 1-ci Qarabağ müharibəsində ağır şəraitdə öz doğma torpaqlarını itirən insanlarımızın, anaların qucağında olan evladlar, bələkdə olan evladlar, bəli, bu gün tankların sükanı arxasında geri qayıdırlar. Bu fikir çox doğrudur. Bir daha biz deməliyik ki, ölkə rəhbəri Cəbrayilları və bütün xalqımızı təbrik edərkən dedi ki, bax bütün köçkünlük həyatına son qoyulması həm də bununla bağlıdır. Üçüncü fikir dövlət rəsmilərinin dilindən mən düşünürəm ki, bu bütün siyasi diplomatik dairələrimizdə əsas tezisə çevrilməlidir. O da ondan ibarətdir ki, mülki əhalinin hədəfə çevrilməsi orduya ə, bu təhlükəsizlik tədbirlərinin daha geniş miqyasda aparılmasına imkan verir. Biz bunu çox ciddi qeyd etməliyik. Bəli, 10 günlük artıq bu savaşın mərhələsinə qiymət vermiş olsaq, Azərbaycan ordusu Erməni ordusundan güclü olduğunu sübuta yetirdi. Ona görə də həmin o radiusu genişləndirərək onu Amerikadan Avstraliyaya qədər e, necə deyirlər, daşımaq istəyirlər. Və bu günlərdə Amerika e, Nümayəndələr Palatasında e, yeni bir qətnamə 165 saylı bir sənəd ortaya atılıbdır. Chick Spyre adlı bir şəxsin təşəbbüsüylə meydana gəlib Əlbəttə ki, cəmi bir neçə ay əvvəl, e, yəni iyul ayında Amerika Konqresinin mühüm bir qərarı olubdu. Azərbaycanın haqlı mövqeyini müdafiə edən. Biz birinci növbədə onlara bağışlar deyirik ki, Amerikanın təhlükəsizlik maraqları bu bölgədə Qarabağ məsələsi Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həllini tələb eləyir. Üçüncü, orada yaşayan Azərbaycanlıların hər biri bu məsələdə səfərbər olmalıdır. Biz bir daha deyirik. Nöqtəvi zərbələr vuran əskərin, zabitin atdığı addımlar nədirsə Siyasi məkanda olan və yaxud da ki ictimai həyatda olan və yaxud dünyanın harasında yaşayırsa, Azərbaycanlılarımızın da addımları odur. Ona görə də mən hesab edirəm ki, Azərbaycan hərbi savaşı qazandığı kimi, diplomatik və informasiya savaşını da ölkə rəhbərliyi kimi aparmağı bacarmalıdır. Onda qələbə bizimdir. Sağ olun.